12.500 manat, bəli. 12.500 verirsən, sənə bir dənə 4 slotun içərisində, bəli. 4 slotun içərisində işığında şotçuku var, suyunda şotçuku var. Bax bir dənə burada qəşəng böyük zalı var. Həqiqətən çox genişdir. 4 slotun içərisində yerləşir. Qiymət haqqında məlumat verirəm. Sonra evi opşu çəkəcəm. Qiymət 12.500 ilk ödənişdən 19.000 manata. Nəqd eləsin amma 17.000 manata. Bax kondisioner də üstündə paydır. 100 kvadratlıqdır. Buradan gəldi. Bir dənə burada qəşəng mətbəxlidir. Ölçülər yaxşıdır, qiyməti normaldır. Bugünkü gündə bu qiymətə ev, yəni yaxşıdır. 4 sot elə həyəti var. Buradan gəldi. Yerləşmə yeri haqqında məlumat verirəm. Hamam sanuzeldə o da çox genişdir. Yerləşmə yeri haqqında məlumat verim, sonra söyləyəcəm, tanış edeyim. Yerləşmə yeri Hökməli Qobu yolu, Megastoru keçdin, Likoyla çatmamışdı. Yoldan hardasa bir 600-700 metr amma içəridədir. Yəni yan yörəsində evlərdir. İnşallah gələndə özü də daha yaxşı görəcəksiniz. Bir dənə çölü ilə tanış olaq.